İncinin nağıl dünyası. Mehriban Nağıyeva. Yatmağı sevməyən ayı balası. Meşədə 4 ayı yaşayırdı. Onlardan biri ana, biri ata, digərləri şipşirin balalar idi. Bala ayılar çox sözə baxan, ağıllı idilər. Anaları nə desə, həmin an yerinə yetirər, bundan zövq alardılar. Lakin balalardan birinin yatmaqla arası yox idi. Yatmağı heç sevmirdi. Balaca bacısını da yatmağa qoymurdu. Elə hey oynamaq istəyirdi. Bir gün yenə adəti üzrə axşam düşmüşdü. Ana ayı saata baxıb dedi, balalarım, yatmaq vaxtıdır. Nə tez ayana? O biri bala, tez deyil, mən yorulmuşam, gəl gedək yataq, dedi. Sən də yatmağı xoşluyursan, nə var yatmaqda? Bax, oyunumuz yarımçıq qaldı. Sabah davam edərik. Ana ayı balasının yatmaq istəmədiyini görüb dedi. Yatmaq çox faydalıdır. Biz yatanda bütün bədən üzvlərimiz dincəlir. Əgər yatmasaq, sabahki işlərimizin öhdəsindən gələ bilmərik. Yorğun halda axı necə gəzərik? Balalarım, əgər biz yatmasaq, fikirlərimiz, düşüncələrimiz də düzgün olmaz. Yəni, özümüzü idarə edə bilmərik. Yatın, gözəl balalarım, sabah vacib bir işimiz var. Nə işimiz, ayana? Meşənin lap dərinliklərinə getməliyik. Orada ağacın çoğuşunda bal var. Sizin xoşladığınız ləzzətli bal. Yatmaq istəməyən bala ayı sevincindən atılıb düşdü. Bal, bal, hə, bal, mən o balı çox xoşluyuram. Ana ayı sözünə davam etdi. Balı gətirmək üçün uzun yol qət etməliyik. Yatıb dincəlməsək, ora necə gedərik? Ana ayı balalarını yatızdırmaq üçün layla deməyə başladı. Balalar gözlərini yumdular. Lakin yatmaq istəməyən bala gözünü yalandan yummuşdu. O, laylanın nə vaxt bitəcəyini, anasının o biri otağa keçəcəyini gözləyirdi. Aha! Bala ayı cəld qalxıb oyuncaqlarına tərəf getdi. Yarımçıq qalan oyununa davam etmək istəyirdi. Pərdəni azacıq araladı ki, yan otağın işığı düşsün. Astadan gah maşınını sürür, gah da oyuncaq topunu ora-bura diyirlədirdi. Gecə yarıdan keçmişdi, lakin o hələ də oynuyordu. Nəhayət gördü ki, yorğunluqdan göz qapaqları örtülür. Tez çarpayısına uzandı. Az keçmədi ki, onu yuxu apardı. Səhər ana ayı balalarını oyadıb dedi. Balalarım, qalxın, bal dalınca gedəcəyik. Balalar tez oyandılar. Əl üzlərini yuyub, dişlərini fırçaladılar. Səhər yeməyi yeyəndə, ana ayı balalardan birinin yuxuladığını gördü. Deyəsən, yuxun gəlir. Yox, yox, anacan. Axı, yemək yeyə-yeyə yuxuluyursan. Yaxşıyam, anacan, narahat olma. Hazırlaşıb yola düşdülər. Ana ayı yol boyu balalarını başa salırdı. O, hər şeyin zəhmətlə əldə olunmasının, dosta qarşı
sədaqətli olmağın sevinci də, kədəri də paylaşmağın gözəl xüsusiyyətləri olduğundan bəhs edirdi. Balalar analarına diqqətlə qulaq asmağa çalışır, lakin gecənin yarısını oynamaqla keçirən ayını elə ayaq üstə yuxu aparırdı. O, gah səndələyib yıxılır, gah da gicəllənib yerə dəyirdi. Can bala, sən niyə yıxılırsan? Elə bil yuxusuzsan axı. Hə, anacan, yuxum gəlir. Ana ayı balasını kürəyinə alıb yoluna davam elədi. Bala ayı qabaqda o yan bu yana qaçan, tullana-tullana gedən bacısına həsədlə baxırdı. Öz-özünə, anamın sözünə baxıb gecə doyunca yatsaydım, mən də onun kimi qıvraq olardım, deyib və yorğun baxışları ilə yuxulayırdı. Gəlin, birgə öyrənək kanalımın dəyərli izləyiciləri, nağılı bura gedir qulaq asmışsansa, demək ki, nağılı bəyənmişsən. Bəyən düyməsinə basmağı unutma. Əgər kanalımıza abunə deyilsinizsə, elə indi abunə olun. Biz salamat qalın, dostlar.